Mənə tənbəl gəlin deyirlər. Çünki mən bəzi standartlara uymuram. Bəs bu nədir? Belə ki, mənim hər zaman evim dərli toplu olmur. Yəni qızım balaca olduğuna görə hər zaman evdə oyuncaqları olur. Hər zaman onun olduğu otaq dağınıq olur və bu bəzi insanlar üçün normal deyil. Bəzi insanlara görə hər zaman ev qəşəng səliqəli olmalıdır. Və yaxud da ki, mənim bəzən qablarım qala bilir. Çünki Nur yenə balaca olduğuna görə və 2 yaşına yaxında, o 2 yaş sindromunun olduğuna görə ümumiyyətlə məndən əl çəkmir və ona görə də bəzən qablarımı qoyub onunla məşğul ola bilirəm. Və mən şirniyyat bişirə bilmədiyimə görə ona görə yenə də bəzən tənbəl gəlin olaraq adlandırırlar məni ki, bəs yaxşı gəlin mütləq bütün şirniyyatları gözəl şəkildə bacarmalıdır. Halbuki mən bunu bacarmıram və öyrənərəm. Təbii ki, hər kəs öyrənir, amma hələ ki onu da deyim ki, hər şeyi öyrənməyi də istəmirəm. Çünki ona bir vaxtım yoxdur, o qədər də. Çünki öz karyeramı qururam, evdən çalışaraq çox gözəl gəlirlər əldə edirəm. Çox gözəl bir komandam var və bu işimi daha da yaxşı irəlilədib öz pulumdan hər şeyi hazır almaq istəyirəm. Yəni indiki hədəfim hazırda budur. Ona görə də siz də əgər evdən çalışaraq mənimlə çalışıb qazanmaq istəyirsinizsə, mənə yaza bilərsiniz. Sizə əlimdən gələn dəstəyi verəcəm. Bugün də tənbəl yeməyi bişirdim, buğlama. Ümid edirəm ki, bəyənərsiniz, zövqlər müxtəlifdir. Hələlik özünüzə yaxşı baxın.